Əziz dostlar, hörmətli izləyicilər, Xırdalan şəhərinin mərkəzində Heydər Parkının qarşısında gördüyünüz körpü binaya məxsus bu kompleksdə satışa çıxmış yeni bir mənzil təqdim edirəm sizə. Keçək mənzil haqqında sizə məlumat verim. Binanın iki lifti var, yeraltı dayanacağı var. Mənzilə daxil oluruq, ümumi giriş qapısıdır. Belə bir dəhlizimiz var. Üç otağa düzəlmə mənzildir. Su, qaz, işıq daimi, kupça əldə hazır, ümumi sahə 65 kvadrat. Burada gördüyünüz qonaq otağıdır. Qonaq otağından balkona çıxış. Belə bir qonaq otağımız var. Burada digər bir otaq. Qarşısında mətbəxdir. Belə bir mətbəximiz. Kermogranit olan, metlaq olan hissələr isti döşəmədir. Sanitar qovşağımız. Və nəhayət pridelka olunmuş üçüncü otaq. 128 min manatla satışa çıxıb. Balaca bir otaqdır burada. Təmirli, super təmirli mənzildir. Ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Sizin də satışda eviniz varsa bizə müraciət eləyin. Tez bir zamanda satışına köməklik göstərək. Bu günə bu qədər. Sağ olun.